Əziz dostlar, sizinlə mən Orxan Rıza və Tural Rıza, Xüsusi Məlumatlar Ritorikos Ustası kanalına xoş gəldiniz. Və bugün biz Kinder sürpriz yumurtası açacaq və Kinder donutunun dadına baxacaq. Və Tural, aç, yumurtanı açdı. Yəni, iki dənə biz yumurta almışıq. Tural, aç. Tural, aç. Tural, aç. Aç. Yəni Kinder yox, Kinder yox, istəyirəm. Ozmo yumurtasının içərisi belə olur. Yəni şokoladla örtülmüş. Açıq yəni. Bizə bundan çıxdı. Aa, məndə bir dəfə bundan çıxmışdı. Yəni burada da dirbəcə şəkillər var. Burada bir dənə də kod var, yəni. Allah gözümüzü, gözünü yapışsın. Kod var. Burada bir göy rəngə də kod var. Yəni bu kodu kodu biz əslində biz şuna bu gözləyin. Belə edirsiniz. Buradan qayçıdan kəsirsiniz. Tura, biz çəkməyəcəyik. Biz oyuncağı cətməyədə biraz zəif düzəldir indi burada. Amma bu gözləri qoyacaqsınız. Bax, sizə bir kodu göstərəcəyik, həm bu kodu. Burada toxunsun. Demə olar ki, hazırdır. Çünki biz siz bu kodu gedib Play Market-dən Ozmo'nun bir oyunu var telefonlarda. Əgər siz bu kodu Ozmo yazsaz və Ozmo çıxacaq. Proqram çıxacaq və həm proqram işləməklə siz orada kod yeri var, xüsusi kod yeri. Həmin o kod yerinə siz bu kodu yerləşə bilərsiniz. Çünki biz oynamırıq deyə sizə bağışlayırıq, işlədərsiniz. 4 Yəni onda yanında sizə bir oyun haqqı verir. Sizə əlavə bonus verir. Yəni siz xalınızı daha çox artıra bilərsiniz. Adi vaxtdan daha çox olmaq. Hə, tura. Bir dənə də donutun, donutu. Əsas məsələ bax budur. Yəni donut da çox ləzzətlidir. Donut çox güman bilirsiniz, hamımız bilirsiniz ki, köp kimi bir şeydir. Keks kimi bir şeydir və üstündə də ləzzətli buna baxın. Ləzzətli bir şeydir. Nə baxın. Amma balacadır. Adamı doydurur. Adam doydurmur. Doydurur, amma ətsə çox acıdır. Yəni belədir. Yəni sağ-sağ mən dedim ki, olmadı onun. Hə, bu Ozmo donutdur. Üstündə şeylər də var. Şey